Hər kəsə salam, əziz izləyicilər. Dövlət İmtahan Mərkəzi Riyaziyyat 6-cı sinif üçün olan test tapşırığının adi kəsrlər, bölünən və bölən bölünmə əlamətlərini izah etmək istəyirəm. A variantını işlənilib, ona görə B variantını izah etmək istəyirəm. B variantı. Təkliflərdən hansı doğru deyil? Cüt ədədlər 2-yə bölünür. Bəli, doğrudur. Cüt ədədlər, yəni sonu 0, 2, 4, 6, 8 ilə bitən bütün ədədlər 2-yə bölünür. Rəqəmlərinin cəmi 3-ə bölünən ədədlər 3-ə bölünür. Bəli, 3-ə bölünmə qaydası. Rəqəmlərinin cəmi, ədədin verilmiş rəqəmlərinin cəmi 3-ə bölünürsə, ədəd özü 3-ə bölünür. Rəqəmlərinin cəmi 5-ə bölünən ədədlər 5-ə bölünür. Bu yanlışdır. Çünki rəqəm 5-ə bölünmə əlaməti sonu 0 və 5-ə, 5 ilə bitən ədədlər 5-ə bölünməlidir. Amma burada deyir ki, rəqəmlərin cəmi. Məsələn, olsun 69. Rəqəmlərin cəmi 6-nın üzərinə 9 gəlsək, 15. 15 5-ə bölünür. Amma 15 5-ə bölünür bu demək deyil ki, 69 rəqəmi 5-ə bölünməlidir. Ona görə C variantı doğru deyil. D variantı 9-a bölünən ədədlər 3-ə bölünür. Bəli, 9-a bölünən ədədlər 3-ə bölünür. Məsələn, 18 9-a bölünür, mütləq 3-ə bölünməlidir. 9-un elə özü 9-a bölünür, mütləq 3-ə bölünməlidir. Lakin belə bir qayda var ki, 3-ə bölünən ədədlər 9-a bölünməyə bilər. Məsələn, 12 3-ə bölünür, amma 9-a bölünmür. 21 3-ə bölünür, 9-a bölünmür. Bunu yadda saxlayın. 2 nömrəli misal. 9 ədədinin ilk 3 bölünənini göstərin. İlk 3 bölünəni 9, 18, 27 olacaqdır. 9-u mütləq nəzərə almalıyıq. 3 nömrəli misal. Ulduzun yerinə hansı rəqəm yazdıqda 5, 3, ulduz 8 ədədi 9-a bölünür. 9-a bölünmə əlaməti. Rəqəmlər cəmi 9-a bölünməlidir. Rəqəmlər cəmini tapsaq 5 üstə gələr 3, üstə gələr hər hansı bir ulduz, üstə gələr 8 bərabərdir. 5-in üzərinə 3, 8, 8-in üstə 8, 16. 16 isə gələk ulduz bu şəkildə. Deməli, 16 verilmiş ədəd 0 olarsa 16 olacaq, bölünməyəcək. 1 olarsa 16-nın üstə 1, 17 bölünməyəcək. 9 olsa 16-nın üstə 9, 25 olacaq, bölünməyəcək. 2 olsa 16-nın üstə 2, 18, 18, 9-a bölünəcəkdir. 3 A variantı. 4. N-in hansı ən böyük natural qiymətində 23 bölünsün ön kəsri düzgün olmayan kəsri olar? 23 bölünsün n. Düzgün olmayan kəsr o deməkdir ki, n kiçik bərabər olsun 23-dən. N hansı ən böyük natural qiymətini soruşduğuna görə ən böyük qiymət olacaq 23-ün elə özü. 23-də 23 kəsri düzgün olmayan kəsrdir. Yəni bu 1-də 23, 2-də 23, 3-də 23, 4-də 23 və s. nəhayət 23-də 23 şəkildə olmalıdır ki, düzgün olmayan kəsr olsun. Və bu ədədlər ən böyüyünü soruşduqda ən böyüyü də 23 olacaqdır. Piroqu 8 bərabər yerə böldülər və alınan hissələrdən 5-ini ailə üzvlərinə payladılar. Piroqun hansı hissəsini payladılar? Piroq 8 bərabər hissəyə bölünübdür. Bax, 8. Düzdür. 5-ini ailə üzvlərinə paylayıblarsa, deməli 8-də 5-ini paylayıblar. Düzdürmü? Piroqun hansı hissəsi paylandı? 8-də 5 hissəsi. 5A variantı. Əgər desəydilər ki, piroqun hansı hissəsi qaldı, onda yazardıq 1-8-də 5, 1-8-də 8-də deməkdir. Minus 8-də 5 bərabərdir. 8-də 3 hissəsi qalmış olardı. 6 nömrəli misal. 150 tam 1000-də 85. Ədədini onluq kəsr şəklində göstərin. Baxın, 1000-də deyirəm. 1, 2, 3 dənə 0 olduğuna görə 1000-də. Vergüldən sonra olmalıdır 3 dənə rəqəm. Vergüldən sonra 3 dənə rəqəm. Baxın, B variantına baxın. 150 tam 1000-də 85. 3 sənə rəqəm var. 6B variantı. 7. 162 faizi onluq kəsr şəklində göstərin. Faizi onluq kəsrə çevirməkdən ötürü göstərilən faizi sadəcə 100-ə bölmək lazımdır. 162 bölünsün 100. Bölsək, baxın 1, 2, 1, 2. 1 tam 100-də 60. 2 sıfır var. Vergülü sağdan başlayaraq sayaraq 2 sıfır şəklində sayıb. 1, 2, bax, 2 sıfır. Deməli, vergül bura düşəcək. 1 tam 100-də 62. 7B variantı. 8. 120 hektar sahənin 60% şumlanmışdır. Neçə hektar sahə şumlanmamışdır? Deməli, ümumi sahə 100%-dirsa, bunun 60% şumlanıbdırsa, deməli, 100-dən 60 çıxsaq, baxın, 100% minus 60% bərabər 40% şumlanmayıbdır. Bizdən də zaten şumlanmamış sahəni soruşur. Deməli, 120-nin 40%-ni tapmalıyıq. Bölürük 40-a. Sıfırlar gedir. Onun üçün 4-də qursaq. 48 hektar. 120-nin 48 hektarı şumlanmayıbdır.
9 nömrəli məsələ. 5.059.673 ədədindən hansı ən kiçik natural ədədə çıxmaq lazımdır ki, alınan fərq 12 tam bölünsün? Deməli, 59.673 12 tam bölünməsin. Verilmiş ədəd həmçə, həm də 4-ə qalıqsız bölünməlidir. 4-ə qalıqsız bölünməz. 4-ə bölünmə əlaməti. Ədədin son 2 rəqəmi 4-ə bölünməlidir. Deməli, son 2 rəqəm 7-dirsə, 72 4-ə bölünər. 1 yox, 70 0 olarsa 4-ə bölünər. Daha sonra 68 olarsa, yəni bax, burada bu 6 olarsa, 68 olarsa bölünəcək. Bu şəkildə olacaqdır. 3-ə bölünmə əlaməti. Ədədin verilmiş rəqəmləri cəmi 3-ə bölünməlidir. Əgər 72 olsa, bax, burada 72 rəqəmi qoysaq, 5-ə 9, 14, 20, 27, 29 olacaq. 29 2-yə bölünməyəcək. 0 rəqəmi olsa, 70 olsa, 5-ə 9, 14, 14-ə 6, 20, 27. Bəli, 27 ödəyəcək. Deməli, 59.670 rəqəmi. Həm 12 tam bölünəcək. Bu, deməli, nə elədik? 3 çıxdıq. 59.673-dən 3-ü çıxdıq. 0 olmasından ötürü 3 çıxdıq da burdan. 0, 7, 6, 9, 5. 70 4-ə bölünür. Deməli, son üç rəqəm 4-ə bölünür. Deməli, bu ədəd 4-ə bölünür. 3-ə bölünməsinin üçündə rəqəmlər cəmi 3-ə bölünməlidir. 14, 20, 27. Bəli, 27 3-ə bölünür. Deməli, ən kiçik 3 natural ədədini çıxmaq lazımdır. 10 nömrəli məsələ. Uyğunluğu müəyyən edin. 1-ci. 2 tam 12-də 5 minus 1 tam 12-də 11 bərabər. 2 tam 12-də bunu birim paylayıram. 1 tam 12-də 12. 12-ni 5-ə vuranda 12 üzərində 5 yerəndə üzr istəyirəm. 17. Minus 1 tam 12-də 11 bərabərdir. 1-dən 1 0. 12-də 17-dən 11 çıxsaq 6. O da bərabərdir. 2-də 1. Deməli, bu düzgün kəsirdir. 2-də 1. Və 1-dən də azdır. 1 deyil olacaqdır. 2-yə baxaq. 8 tam 13-də 9. 8 tam 13-də 9. Də gələk. 7 tam 13-də 12. Bərabər. 8 üzərinə 7. 15 tam 13-də 9 üzərindən 12 gəlsə 21 bərabərdir. 16 tam 13-də 21-dən 13 çıxsaq, deməli 8 almış olarıq. Kəsr hissəsi, baxın, kəsr hissəsi. Tam hissəsi 16-ya bərabərdir. Kəsr hissəsi 13-də 8-ə bərabər oldu. Tam hissəsi 16, kəsr hissəsi 13-də 8. A və C variantları 2-yə uyğun gəldi. 3 nömrəli məsələ. Deməli, 3 nömrəli məsələ 4 tam 6-da 1. Də gələk 2 tam 6-da 5 bərabərdir. 6 tam 4-ün üzərində 2 tamları topluyoruz. 6 tam 6-da 1-ün üzərində 5, 6. O da bərabərdir. Bu elə bizə 7-ni verəcəkdir. Tam hissəsi 7-yə bərabərdir. Ümumiyyətlə 7-yə bərabərdir. B variantı. Bu qədər əziz izləyicilər. Videonu bəyənməyi, paylaşmağı və kanalıma abunə olmağı unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.